Axşam saatlarında yangın hadisəsi baş vermişdi. Hadisə Azadlıq prospektində yerləşən Ağçiçəyin gül dükanında olmuşdur. Bütün operativ qruplar, yangın söndürən maşınlar hamısı cəlb olunmuşdur. Əsas məqsəd odur ki, yangını tam söndürülsün. Yəni artıq buna nail olmaq üzrədir. Yaxınlıqda olan yaşayış evlərində yanğın keçməsi təhlükəsi nəzərə alınaraq 2 saylı çağırış verilmişdir. Yanğın yerinə 8 əsas yanğın avtomobili, eyni zamanda 3 xüsusi yanğın texnikası cəlb olunmuş. Toplam 75 nəfər şəxsi heyət yanğın söndürməsində iştirak etmişdir. Ağçiçəyimlə bərabər ona yaxın olan dükanlar da yanmışdı. Arxa tərəfdə yaşayış evləri var, orada söndürülmə işləri gedir. Fövqəladə Hallar Nazirinin işçiləri aslandılar. Gəldilər, vaxtında söndürdülər. Yox, ziyan dəymir. Şükür, yenə deyirəm ki, yaxşı qurtardır. Oğlum tamımızı çıxartdı işiyə. Hər şey burnumuzdan gəldi. Allaha şükür ki, xəsarət olur, alan olur. Gözləri çıxıblar, amma ev yanıb. Yatdığımız yerdə səs gəldi. Çıxdıq çölə ki, alışır hər yer. Heç nə ilə bir dənə əynimizi geyinib, zorla özümüzü çölə attıq. Mənəvi cəhətdən xəsarət alıblar. Yoxsa belə heç bir şey yoxdur.